İzah elədim ki, fəaliyyətimə əlaqədar Ucar rayon mərkəzi xəstəxanası direktoru Zeynal Bayramlı barədə təxminən 5-6 ay olar ki, vətəndaşlar video müraciət edirlər, şikayətlər edirlər. Bu adam da məndən görürdü. Buna görə də müxtəlif yerlərə mənim barədə şikayətlər vermişdi. Həmçinin də məni 5 apreldə Çəkil cinayətlərə qarşı mübarizə idarəsinə dəvət elədilər. Mən getdim orada Cavanşir Hüseynov adlı əməkdaşa izahat verdim. Səmimi qəbul elədi, heç bir təzyiq təsir olmadı. Mən izah elədim ki, mən jurnalist fəaliyyətlə məşğulam. Ucar rayon sakini Fuad Hüseynov bildirir ki, Ucar rayonunda jurnalist fəaliyyəti ilə məşğuldur və vətəndaşların şikayətlərini işıqlandırır. Onun sözlərinə görə Ucar rayon mərkəzi xəstəxanasından sakinlərin şikayətlərini işıqlandırdığı üçün müəyyən təzyiqlərlə üzləşir və bunun üçün də Daxili İşlər Naziri Vilayət Eyvazovun Salyan rayonunda vətəndaşların qəbuluna yazılıb. Deyir ki, bundan sonra onu başmütə şəkil cinayətkarlıqla mübarizə idarəsinə dəvət ediblər və izahat alıblar. Vətəndaşın sözlərinə görə Daxili İşlər Naziri Vilayət Eyvazovun qəbuluna yazıldığı üçün onu həbs etmək niyyətindədirlər. Vətəndaş kanalımız vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək onu 18 may tarixində qəbul etməsini xahiş edir. Zeynov 18 may 2023-cü il tarixdə Daxili İşlər Naziri Vilayət Eyvazovun qəbuluna yazılmışdım. Salyan rayonunda vətəndaşların qəbulunu keçirəcək. Bundan sonra Daxili İşlər Nazirindən mənə iki dəfə zəng gəldi, səbəbini soruşdular. Mən də izah elədim ki, fəaliyyətimə əlaqədar Ucar rayon mərkəzi xəstəxanası direktoru Zeynal Bayramlı barədə təxminən 5-6 ay olar ki, vətəndaşlar video müraciət edirlər, şikayətlər edirlər. Bu da bütün sosial şəbəkələrdə yayılır, saytlarda dərc olunur, YouTube səhifəsində var həmin videolar. Vətəndaşlar məlumdur kimlər müraciət edir, şikayətlərin məzmunu orada özləri izah edirlər. Bu adam da məndən görürdü. Buna görə də müxtəlif yerlərə mənim barədə şikayətlər vermişdi. Həmçinin də məni 5 apreldə Çəkil cinayətkarlığa qarşı mübarizə idarəsinə dəvət elədilər. Mən getdim orada Cavanşir Hüseynov adlı əməkdaşa izahat verdim. Səmimi qəbul elədi, heç bir təzyiq təsir olmadı. Mən izah elədim ki, mən jurnalist fəaliyyətlə məşğulam. O Zeynal Bayramlı barədə şikayət edənlər də məlum. Təxminən ondan bir 15-20 gün keçəndən sonra yenə də Zeynal Bayramlı barədə şikayətlər getdi. Çünki xəstəxanada bir dənə insan ölümü olmuşdu, o mətbuatda çıxmışdı. Ondan sonra Cavanşir Hüseynov yenə mənə zəng edib çağırdı. Mən mənasını soruşdum ki, nəyə görə mən ora dəvət olunuram? İzah elədi ki, telefonla bura gəlməlisən. Mən elə oldu ki, bildim ki, bu Zeynal da Ucarda yaymışdı, mən yaxın adamlarıma zəng etdiymiş ki, mən onunla artıq müharibəyə başladım, yəni onu həbs etdirəcəm. Mən də şübhələndim ki, elə bu dediyi kimi, bura arxain olub bu sözüdür. Daxili İşlər Naziri izlədim, gördüm ki, Cənab Vilayət Eyvazov 18 mayda Salyan rayonunda vətəndaş qəbulu keçirdi. Mən də qəbula yazıldım onlayn qaydada. Səhər günü mən iki dəfə zəng yolladım, mən Daxili İşlər Nazirinə izah eləmişəm ki, bu səbəbə görə gedirəm, özümü qorumaq üçün. Və ondan sonra gözlədim ki, 18 may gələcək, Cənab Vilayət Eyvazovun qəbulu olub sözümü deyəcəm ki, araşdırsın görə kimdir ki, bax bu Zeynal Bayram ki, bundan ötəri məni bantizmə çağırırlar. Tutaq ki, mən jurnalist olaraq kimisə şikayətini dərc eləmişəm. Mənim işim bundan ibarətdir. Burada hansı cinayət əməli var? İki inzibati əməllər. Və bu günləri mənə zəng gəldi. Bir nəfər dedi ki, sizlə danışan Ucar rayon polis şöbəsinin rəis müavini Elnurdur. Danışır indi çıxışımın sonunda yayımlayacağam. Bizə Çeynə Fuad Oxtay oğlu fəaliyyəti var. Arayış istəmişsiniz. Rəis zəng dedi ki, mənə ki, zəng elə, ona zəng elə, məlumat ver ki, hansı arayışı və hara göndərəcək. Və dedi ki, onun barəsində naziriyə göndərmişik məktub. Və onun özü sabah telefonu ilə ora gətirəcəyik məktubu, təmir edəcəyik. Bu nə deməkdir? Birincisi, bu əməliyyat sirridir. Mən Cənab Nazirin qəbuluna yazılmışdım. Yəni, mən orada öz şikayətim yox idi. Mən sadəcə olaraq müraciət edirdim ki, Cənab Nazir, araşdırın görəyim, bu Zeynal Bayramının barəsində kimsə şikayət edirsə, video müraciət edirsə, o niyə görə o bantizin idarəsində araşdırılmalıdır? Mən heç bir cinayət törətməmişəm, heç inzibati xəta törətməmişəm. Mən çağırırsa, bu üçün rəsmi qaydada dəvət eləsin və mənə izah eləsinlər ki, qardaş, bax bu sənin bu şeyə görə çağırmışıq, bu işə əməli görürsən. Yoxsa bu Zeynal Bayramlı kimdir ki, buna görə bu boyda, yəni o boyda idarə mən dəfədən əvvəl çağırır. Bir dənə bir söz desin ki, məqsəd nədir? Mən də buradan Cənab Nazirə, Vilayət Eyvazova səslənirəm. Cənab Nazir, 18 may 2023-cü ildə Salyan rayonunda sizin qəbulda yazılandan sonra, yəni yəqin ki, mən həbs eləmək istəyirlər, saxlamaq istəyirlər ki, sizin qəbulunuza gəlib düşə bilməyim. Amma çox-çox xahiş edirəm, buna yəni imkan verməyin, sizin qəbulunuza düşməyimə xahiş edirəm, imkan yaradın ki, sizin qəbulda düşün. Bəli. Salam. Salam. Ucardan Elnurdur narahat edən, əməliyyat üstündə dərs mavini. Buyurun. Siz bir dənə məktub vermişdiniz bizə, şeyini Fuad Oktay oğlum barəsində. Bəli. Onunla əlaqədar dedim, dərs dedi bir danışayım. O sabaha, sabaha inşallah çalışacaq təmin eləyək. Onun barəsində biz Cənab Nazirin birinci müavininə arayış vermişdik, bir məxbar arayış. Onu dedim sizə də bir göndərərdim. Sizdə məlumatlı olardınız tam ki bunun şəxsiyyəti barədə, fəaliyyəti barədə. Evet. Bu nömrədə WhatsApp var? Var, var.
Bəli, indi göndərəcəm sizə arayışı, biz bununla tanış olaq. Bunun telefonu məktubda göstərilməyib, rəis dedi deyəsən telefonu da deyilir, bir şey telefonla gətirilsin. Göndərin gəlsin. O aydındır, indi arayışı verəcəm, sonra indi nə tapşırıq verərsiniz, o qədər. Yaxşı, oldu.